Salam, bu saat olan xəbərlərə baxırsınız. Əvvəlcə anonslarla tanış olaq. Həbsdə olan müsavatçının xanımı tək başına aksiya keçirdi. Eldar Əzizov daha bir keçmiş kadrına vəzifə verdi. Bakıda iki gənc avtomobildə güllələndi. İndi isə daha ətraflı. Bakıda həbs olunan siyasi mühacir Azad Həsənovun həyat yoldaşı Təranə Həsənova Avropa şəhərlərini gəzərək tək başına aksiya edir. O, baş çəkdiyi şəhərlərdə Müsavat Partiyası fəalı Azad Həsənovun şəklini qaldıraraq Azərbaycandakı siyasi məhbus hesab olunan şəxslərin məsələsinə diqqət yönəldir. Bu barədə məlumat verən Təranə Həsənova həyat yoldaşının ev dustaqlığına buraxılmamasını sifarişli məhkəmə işinin nəticəsi adlandırıb. Bakıda həbs olunan siyasi mühacir Azad Həsənovun həyat yoldaşı Təranə Həsənova Avropa şəhərlərini gəzərək tək başına aksiya edir. O, baş çəkdiyi şəhərlərdə Müsavat Partiyası fəalı Azad Həsənovun şəklini qaldıraraq Azərbaycandakı siyasi məhbus hesab olunan şəxslərin məsələsinə diqqəti yönəldir. Bu barədə məlumat verən Təranə Həsənova həyat yoldaşının ev dustaqlığına buraxılmamasını sifarişli məhkəmə işinin nəticəsi adlandırıb. Azadın hər zaman Azərbaycan hakimiyyəti üçün təhlükə olduğunu, həm ölkədə, həm də ölkəni tərk etdikdən sonra siyasi fəaliyyətlə məşğul olduğunu, siyasi məhbuslara və onların ailəsinə dəstək verdiyini bildirib. Təranə Həsənova əlavə edib ki, yaxın zamanda Azad Həsənovun azadlığa buraxılacağına inanmır, siyasi mühacirin həbsini həm də digərlərinə görk olsun deyə edildiyini bildirir. Azad Həsənov 2003-cü ildən Müsavat Partiyasının fəal üzvüdür. O, 2014-cü ilin fevralında mühacirətdədir. Ailəsi ilə birgə Litvada siyasi sığınacaq alıb. Vəkili bildirib ki, Azad Həsənov özünü təqsirli bilmir, üzərindən tapıldığı iddia olunan narkotikin ona məxsus olmadığını, cibinə atıldığını deyir. Azad Həsənov siyasi baxışlarını sosial şəbəkələrdəki tənqidlərinə görə cəzalandırıldığını düşünür. Bakının Keşlə qəsəbəsində gecə saatlarında 10TO 170 dövlət nömrə nişanlı Hyundai Elantra markalı avtomobildə 2 nəfər güllələnib. Hadisənin kim və ya kimlər tərəfindən törədildiyi hələlik məlum deyil. Faktla bağlı araşdırma aparılır. Bakının Keşlə qəsəbəsində gecə saatlarında 10TO 170 dövlət nömrə nişanlı Hyundai Elantra markalı avtomobildə 2 nəfər güllələnib. Həmin şəxslər 1991-ci il təvəllüdlü Tural Babayev və 1988-ci il təvəllüdlü Asif Bağırovdur. Tural Babayev hadisə yerində dünyasını dəyişib, Asif Bağırov isə ağır yaralı halda bir səhəli şəhər kliniki xəstəxanasına çatdırılıb. Ona mədə divarına açıq güllə yarası diaqnozu qoyulub. Hadisənin kim və ya kimlər tərəfindən törədildiyi hələlik məlum deyil, faktla bağlı araşdırma aparılır. Faktla bağlı Nizami rayon prokurorluğunda Cinayət Məcəlləsinin 120.1, 120.2, 228.1-ci maddələri ilə cinayət işi başlanıb, istintaq aparılır. Hadisə ilə bağlı hələlik saxlanılan yoxdur. Bakı Şəhər İcra Hakimiyyətinin başçısı Eldar Əzizov daha bir keçmiş kadrına vəzifə verib. Eldar Əzizovun müvafiq əmri ilə Maşallah Əlioğlu Ələkbərov Bakı Şəhər İcra Hakimiyyəti başçısı aparatının hüquq şöbəsinin müdürü təyin edilib. Eldar Əzizovun müvafiq əmri ilə Maşallah Əlioğlu Ələkbərov Bakı Şəhər İcra Hakimiyyəti başçısı aparatının hüquq şöbəsinin müdürü təyin edilib. O, bu təyinata qədər Səbai rayon İcra Hakimiyyətinin hüquq şöbəsinin müdürü olub. Qeyd edək ki, dünən Bakı Şəhər İcra Hakimiyyəti başçısı aparatının hüquq şöbəsinin müdürü Sani Əlioğlu Nəsibov vəzifəsindən azad edilib. Ümumi daxili məhsulun artım tempinə görə isə Azərbaycan MDB dövlətləri arasında sonuncudur. Bu barədə iqtisadçı Qubad İbadoğlu Facebook sosial şəbəkəsindəki profilində yazıb. İqtisadçı qeyd edib ki, Azərbaycanda iqtisadi artım tempi post-sovet məkanı üzrə ən aşağı səviyyədədir. Ümumi daxili məhsulun artım tempinə görə Azərbaycan MDB dövlətləri arasında sonuncudur. Bu barədə iqtisadçı Qubad İbadoğlu Facebook sosial şəbəkəsindəki profilində yazıb. İqtisadçı qeyd edib ki, Azərbaycanda iqtisadi artım tempi post-sovet məkanı üzrə ən aşağı səviyyədədir. O xatırladıb ki, 2018-ci il üçün ümumdaxili məhsulun artımı ilə bağlı Azərbaycan hökumətinin və beynəlxalq təşkilatların hesabatlarında bu il üçün 1,8-2%-lik artım proqnozlaşdırılmışdı. Lakin gözləntilər yenə də özünü doğrultmadı. Dövlət Statistika Komitəsinin məlumatına görə, bu ilin 10 ayında ölkədə ümumdaxili məhsul 0,8% artıb, o cümlədən qeyri-neft ümumdaxili məhsulu 1% artıb. Halbuki ötən ilin eyni dövründə qeyri-neft ümumdaxili məhsulu artım tempində 2,1% artım qeydə alınmışdı. Əhalinin hər nəfərinə düşən ümumdaxili məhsula gəlincə, iqtisadçı bildirir ki, bu ilin 10 ayında ötən ilin eyni dövrü ilə müqayisədə manatla 0,1% azalıb. Bu deməkdir ki, cari ilin ilk 10 ayında adam başına iqtisadi artım olmayıb, əksinə 0,1%-lik eniş qeydə alınıb.
Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin az təminatlı ailələrə bir dəfəlik yardım verilməsi haqqında 19 dekabr 2018-ci il tarixli sərəncamının icrası olaraq Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi ünvanlı dövlət sosial yardım alan ailələrin hər birinə 100 manat məbləğində bir dəfəlik yardımın ödənilməsini artıq təmin edib. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin az təminatlı ailələrə bir dəfəlik yardım verilməsi haqqında 19 dekabr 2018-ci il tarixli sərəncamının icrası olaraq Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi ünvanlı dövlət sosial yardımı alan ailələrin hər birinə 100 manat məbləğində bir dəfəlik yardımın ödənilməsini artıq təmin edib. Bir dəfəlik yardım həmin ailələri bank hesablarına köçürülüb. Bu da onların bayram ərəfəsi maddi təminatlarına bir dəstəkdir. Sərəncama əsasən bu məqsədlə Azərbaycan Respublikasının 2018-ci il dövlət büdcəsindən 5 milyon manat ayrılıb. Bu saatlıq bu qədər. Sağ olun.